Vətən müharibəsini möhtəşəm zəfərlə başa vuran Azərbaycan, post-müharibə dövrünə çox geniş və çevik tədbirləri özündə cəmləyən sosial dəstək tədbirləri ilə daxil oldu. Bu dəstək paketi Vətən müharibəsi şəhidlərinin ailə üzvlərini, müharibə iştirakçılarını, müharibədə yaralanmış hərbçiləri, müharibə əlillərini, erməni terrorundan zərər çəkənləri, eyni zamanda qeyd olunan şəxslərin yaxınlarını əhatə edir. Həmin dəstək tədbirlərinə qeyd etdiyim kateqoriyalardan olan insanlara yeni innovativ müstəvidə bir pəncərədən operativ, şəffaf xidmətlərin təqdim edilməsi də daxildir. Vahid əlaqələndirmə mərkəzlərindən söhbət edirəm. O mərkəz ki, Prezident İlham Əliyevin 25 iyun 2021-ci il tarixli fərmanı ilə yaradılıb. Vahid əlaqələndirmə mərkəzləri dost mərkəzlərinin tabeliyində yaradılıb. Bunun üçün 5 pəncərə ayrılıb. Ümumilikdə 7 qurum üzrə vətəndaşlara 26 xidmət göstərilir. Avqustun 23-dən etibarən fəaliyyət göstərən Vahid Əlaqələndirmə Mərkəzlərində vətəndaşlara Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Nazirliyi, Səhiyyə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti, Yerli İcra Hakimiyyəti Orqanları, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Dövlət Sığorta Kommersiya Şirkəti üzrə xidmətlər göstərilir. Yəni, vətəndaşların artıq ayrı-ayrı qurumlara müraciət etməsinə gərək yoxdur. Bir mərkəz və bir pəncərədən məsələnin həll olunmasına nail olmaq mümkündür. Vahid Əlaqələndirmə Mərkəzinin yaradılmasında əsas məqsəd qeyd edilən kateqoriyadan olan şəxslərin müraciətlərinin bir pəncərədən cavablandırılması, suallarının eyni yerdə, eyni inzibati binanın içərisində müxtəlif qurumlara aid suallarının eyni mərkəzdən cavablandırılmasıdır. Qeyd edim ki, bununla bağlı dost mərkəzlərində bu işin təşkili üçün agentlik tərəfindən reqlament hazırlanmış və bu reqlament əsasında xidmət təşkil edilmişdir. Vətəndaş müraciət üçün mərkəzə yaxınlaşdıqda dost könülləri onlar qarşılayır. Xidmət pəncərələrində yaxınlaşması üçün müraciətinin istiqamətini öyrənir, onu qəbul masasına yönləndirir. Qəbul masasında vətəndaşın müraciətinin istiqaməti dəqiqləşdirilərək növbə ilə təmin olunur. Növbə əsasında qeyd edilmiş istiqamət üzrə pəncərəyə yaxınlaşmasında könüllü ona dəstək göstərir. Həmçinin vətəndaş axını üzrə məsləhətçi prosesin səliqəli şəkildə həyata keçirilməsi üçün dəstək göstərir. Vahid Əlaqələndirmə Mərkəzlərində vətəndaşlara Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə Nazirliyin fəaliyyət istiqamətlərinə dair arayışların verilməsi, tibbi sosial ekspertiza və reabilitasiya üzrə xidmətlər, o cümlədən əlilliyin müəyyən edilməsi, reabilitasiya vasitələri ilə təminat, məşğulluq sahəsində göstərilən xidmətlər, əmək pensiyası və sosial müavinətlər üzrə müraciətlərin qəbulu, Azərbaycan Respublikası Prezidentinin təqaüdləri üzrə müraciətlərin qəbulu, sosial xidmət sahəsində göstərilən xidmətlər, o cümlədən əlilliyi olan şəxslərin peşə əmək reabilitasiyası, sosial məişət xidmətlərinin göstərilməsi, sanatoriya kurort yollayışları ilə təminat xidmətləri göstərilir. Əlaqələndirmə mərkəzinin yaradılması, müraciətlərin sistemləşdirilməsi və eyni zamanda ünvanlanmasına imkan verəcək. Nəzərə alsaq ki, bu artıq müraciətlərin bir neçə quruma deyil, bir quruma ünvanlanmasına və həmin qurum tərəfindən müraciətlərə baxılması, əgər ehtiyac varsa, digər qurumlarla həmin məlumatın bölüşülməsi və problemin daha qısa zamanda həll edilməsinə imkan verəcək. Çünki nəzərə alsaq ki, bütün eyni zamanda sosial sferada müraciətlərə baxış elektronlaşıb və sosial sferada fəaliyyət göstərən qurumlar elektron hökumət portalına inteqrasiya olunub və nəticə itibarən bu inteqrasiya həm də müraciətlərə elektron baxılması və müraciətlərin elektron olaraq qurumlar arasında paylaşdırılmasına imkan verəcək. Bu, təbii ki, bir tərəfdən müraciət edilən zaman vaxta qənaiyyətdir və proseduraların sayının azalması anlamına gəlir, çünki müraciət edən bir sıra hallarda əvvəlki dövrlərdə bir neçə quruma müraciət etmək məcburiyyətində qalırdı. Hər quruma müraciət zaman alırdı və xüsusən nəzərə alsaq ki, həssas təbəqədir, həssas ailələrdir. Onların bir neçə quruma getməsi, müraciət etməsi həm də proseduraların sayı baxımından arzu olan deyildi. Artıq bir neçə quruma müraciət etmək və müraciətləri fərqli dövlət qurumlarına təqdim etməyə ehtiyac yoxdur. Nəticədə vahid mərkəzin formalaşması müraciətlərin vahid bazadan əldə edilməsinə və daha qısa müddətdə baxılmasına imkan verəcək.
Vahid əlaqələndirmə mərkəzlərinin təqdim etdiyi xidmətlərdən yararlanmaq üçün Yasamal rayonu ərazisində yerləşən bir saylı Bakı Dost Mərkəzinə Yasamal, Səbail və Qaradağ rayonları üzrə, Xəzər rayonu ərazisində yerləşən iki saylı Bakı Dost Mərkəzinə Xəzər və Pirallahı rayonları üzrə, Nizami rayonu ərazisində yerləşən üç saylı Bakı Dost Mərkəzinə Nizami, Xətai, Sabunçu və Suraxanı rayonları üzrə, Binəqədi rayonu ərazisində yerləşən dörd saylı Bakı Dost Mərkəzinə isə Binəqədi, Nəsimi və Nərmanov rayonları üzrə qeydiyyatda olan vətəndaşlar yaxınlaşa bilərlər. Cənab Prezident fərmanına əsasən ilkin olaraq Bakı şəhərində 4 dost mərkəzində fəaliyyət davam etdirilir və bu yaxın zamanlarda Abşeron dost mərkəzində də fəaliyyətə başlayacaqdır. Hal-hazırda pandemiya ilə əlaqədar olaraq bəli, bildirdiyiniz kimi həftə içi dost mərkəzlərinə xidmət göstərilir. Səhər saat 9-dan axşam saat 6-ya qədər vətəndaşlara vahid əlaqə mərkəzlərinin xidmətləri və dost mərkəzinə ümumi göstərilən xidmətlər göstərilir. Prezidentin fərmanı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə mühüm vəzifələr həvalə olunmaqla Nazirliyin fəaliyyət sferası və səlahiyyətlər dairəsi daha da genişlənmiş olur. Yəni, vahid məkandan göstərilən bu xidmətlər üzrə fəaliyyətinin əlaqələndirilməsini, habelə müraciətlərin icra vəziyyətinin monitoring üzrə əlaqələndiricilik funksiyasını Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həyata keçirir. Ölkə prezidentinin müvafiq qərarına əsasən Azərbaycanda vahid faktiki olaraq koordinasiya mərkəzləri yaradılmaqdadır və bu koordinasiya mərkəzlərinin başlıca hədəfi vətən müharibəsi iştirakçılarına, onların yaxınlarına dövlət qurumları tərəfindən göstərilən xidmətlərdə bir əlaqələndirilmənin təşkil edilməsidir. Olduqca mühüm haldır ki, dövlət faktiki olaraq müharibə iştirakçılarına, onların yaxınlarına qayğısını əsirgəmir və burada ən mühüm məqamlardan biri ondan ibarətdir ki, ölkə prezidentinin müvafiq qərarında konkret olaraq bu sahədə əlaqələndirici bir dövlət qurumu müəyyən edilib və bu dövlət qurumu kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müəyyən edilib. Bu da hesab edirəm ki, təsadüfi deyil, çünki son illər ərzində bu nazirin fəaliyyətindəki şəffaflığa doğru, operativ əhaliyyə xidmətlərinin göstərilməsinə doğru qeyd olunan müsbət trendlər onu deməyə əsas verir ki, məhz bu funksionalla da nazirlik və onun aidiyyatı struktur bölmələri effektiv şəkildə öz fəaliyyətini bu ətrafda, bu məsələ ətrafında quracaq və bu funksional xidmətlərin reallaşdırılması nöqteyi nəzərdən nazirliyin aidiyyatı qurumları burada ilk növbədə söhbət dost agentliyindən gedir, öz effektiv fəaliyyətini qura biləcək. Düşünürəm ki, Azərbaycanda tətbiq edilən bu dost mərkəzlərinin göstərdiyi xidmətlərin həm operativlik nöqteyi nəzərdən, həm effektiv şəkildə əhaliyyə göstərilməsi baxımından onu deməyə əsas verir ki, vətən müharibəsi iştirakçılarının dövlət qurumlarına müraciətləri nəticəsində yaranan problemlər qısa müddət ərzində öz həllini tapacaq və hesab edirəm ki, bu əlaqələndirmə mərkəzinin, bu koordinasiya strukturunun yaradılması kifayət qədər böyük miqyasda işlərin effektiv görülməsinə şərait yaradacaq. Çünki doğrudan da günü-gündən biz görürük ki, əhalinin bu həssas təbəqəsinin problemləri istər-istəməz yaranmaqdadır və bu problemlərin həllində aidiyyatı dövlət qurumları arasında koordinasiyanın olmaması problemlərin dərinləşməsini şərtləndirirdi. Amma düşünürəm ki, dost agentliyi institutu bütövlükdə öz effektivliyini göstərir və bu əhalinin məhz həssas segmentinə dair dost agentlik tərəfindən koordinasiya edilmiş xidmətlərin göstərilməsi xeyli dərəcədə dövlət qurumlarının fəaliyyətinin effektivliyinə müsbət təsir göstərəcək. Vahid əlaqələndirmə mərkəzlərində birbaşa, yəni yerində xidmətlə yanaşı, çağrı mərkəzi vasitəsilə və səyyar formada da xidmətlər göstərilir. Vahid əlaqələndirmə mərkəzlərində qəbula başlanıldığı tarixdən etibarən bugünədək 142 çağrı mərkəzində 120-dən çox müraciət qəbul edilib. Yəni, müvafiq kateqoriyada olan vətəndaşlar çağrı mərkəzi vasitəsilə mərkəzə gəlmədən telefon, internet vasitəsilə həm demə, sosial müdafiə, məşğulluq, tibbi sosial ekspertiza, reabilitasiya, müdafiə və digər xidmət sahələri üzrə xidmətlərdən, o cümlədən tələb olunan sənədlə haqda məlumat ala, həmçinin mərkəzdən fəaliyyətə bağlı təkliflərini bildirə bilərlər çağrı mərkəzini istifadə etməklə. Həmin kateqoriyada olan vətəndaşlar çağrı mərkəzi zəng vurduqda növbəyə daxil olan zəhlən sayını uyğun olaraq xəttə gözləyir və çağrı mərkəzi 142-nin operatora canlı bağlantı formasında bağlamaq üçün xəttə gözlədikdən sonra çağrı mərkəzi operatoru müvafiq qaydalar əsasən 5 saniyə ərzində zəngi qəbul edir
özünü təqdim etdikdən sonra, yəni ad soyad atadını bildirdikdən sonra zəng gələn şəxsin kimliyini müəyyənləşdirir. Daha sonra isə müraciətin məzmunu aydınlaşdırılır. Müraciətin məzmunu aydınlaşdırıldıqdan sonra vətəndaşın müraciəti cavablandırılır. Əgər vətəndaşlar təqdim edilən məlumatlar yetərli olarsa zəng sonlandırılır. Yox, əgər vətəndaşlar təqdim edilən məlumatlar yetərli olmazsa, belə olan təqdirdə vətəndaşın xəttə gözləmək tövsiyə edirlər, xahiş edirlər daha doğrusu və çağrı mərkəzi 142-nin qrup koordinatoru müvafiq struktur bölməklə məlumatlar dəqiqləşdirir. Həmin məlumatlar dəqiqləşdirildikdən sonra operator oturur və operator öz növbəsində həmin məlumatları zəng edən vətəndaşın diqqətinə təqdim edir. Və bəzi hallar olur ki, müraciəti birbaşa cavablandırmaq mümkün olmur. Belə olan təqdirdə isə, yəni müraciətin birbaşa cavablandırılması mümkün olmadıqda, mərkəzə daxil olan müraciətlərin icrasını, o cümlədən tam və hatəli cavablandırılması üçün, operativ araşdırılması üçün zəng qeydə alındıqdan sonra arxa ofislərə yönləndirilir, yəni müvafiq bölmələrə yönləndirilir. Yönləndirmələr gündəlik əsaslarla müvafiq qurumların e-mail və çıxış imkanı yaradılmış elektron sistemlər vasitəsilə həyata keçirilir. Yuxarıda qeyd etdiyimiz qaydada vətəndaşların təklif, sorğu, şikayət, xarakterli müraciətlər qeydiyyatı alınaraq araşdırılması üçün arxa ofislərə yönləndirilir. Eyni zamanda bir məlumat da qeyd edim ki, müvafiq qurumlar tərəfindən göstərilən xidmətlərin spesifik xüsusiyyətlərindən həmçinin həmin qurumların xidmətlərindən asılı olaraq müraciətin tam icra statusuna bağlı vətəndaşlar da məlumatlandırılır. Qeyd edim ki, Prezident İlham Əliyevin fərmanına əsasən yaradılan vahid əlaqələndirmə mərkəzlərində bugünə qədər vətən müharibəsi şəhidlərinin ailə üzvləri, müharibədə xəsarət almış hərbi qulluqçular və müharibə ilə bağlı əlilliyi müəyyən olunmuş 600-dən çox şəxsin müraciətinə baxılıb. Bildiyiniz kimi bir sıra təşkilatlara müxtəlif müraciətlər olur. Əsas məsələlər də bildiyiniz kimi bugün sosial məsələlərlə bağlıdır. Sosial məsələlərlə həm şəhid ailələrinin, həm müharibə veteranlarının, qazilərin müraciətlərini nəzərə aldıqları üçün, alınması üçün bu vahid reyestrin olması çox mühümdür. Ona görə də hər bir müraciət tək bilirsiniz, tək hansısa sosial müavinət almaqla bağlı deyil. Bunun məşğulluğu var, bunun hansısa əməyə məşğulluğa cəlb olunması var, bunların təqaüdləri var, bunların müalicə üçün müavinətləri var. Bütün bu proseslərin hamısında təbii ki, Yaşat Fondu, Sosial Müdafiə Nazirliyi, digər qurumlar bununla məşğuldur. Lakin bir reyestrdə hansısa istər təsdiq edici məlumatlar, istər ayırd edici məlumatlar, bütün bunların əldə olunması üçün bu mühüm məsələdir ki, bir reyestrdə, bir vahid bir qurumda birləşsinlər. Yəni, onunla bağlı bildiyiniz kimi müharibə veteranlarından, müharibə qazilərlə, şəhidlərlə bağlı hətta belə bir qanun da qəbul olunub ki, bir reyestrdə bunların bütün problemlərlə bağlı o vahid sistemin yaradılması. İnsanlar ayrı-ayrı qurumlara gedib qapılar döyməkdənsə mütləq bir mərkəzə müraciət eləməlidirlər. Bunun üçün də dövlət şərait yaradır. Əgər dövlət bu şəraiti yaradıbdırsa, demək ki, bundan bəhrələnmək lazımdır. Mən həm şəhid ailələrimizə, həm qazilərimizə, eyni zamanda bax onların belə deyək ki, ətrafında olan insanlara həddindən artıq belə deyim ki, həssas olmağı tövsiyə edirəm ki, dost mərkəzlərində yaradılan bu vahid əlaqələndirmə mərkəzinə mütləq müraciət eləsinlər. Daha doğrusu onların işi asanlaşmış olacaqdır. Dost mərkəzlərinə daxil olmaq üçün vətəndaşlar mütləq şəkildə peyvənd olunmalıdır. Yəni, həmin şəxslər peyvənd olunmalarına və ya koronavirusdan sağalaraq immunitetə malik olmalarına dair təsdiq edici sənədə yaxud istifadəsinə icazə verilən vaksinlərə qarşı əks göstəriş sertifikatına malik olduqda qəbul edilirlər. Mən millət vəkili olaraq 3 dəfə vaksin olmuşam. Mənim ailə üzvlərimdə, digərləri də. Bilirsiniz, bu işdə bu ümumi dünya bəşəri bir bəladır. Kiminsə xəstə olması, heç kimi məcbur etmir ki, siz vaksin edin. Ancaq insan da özü başa düşməlidir ki, özünün xəstə olması, özünün kimisə yoluxdurulması məsələsi gündəmdə ola bilər. Bu heç də kimdən asılı olmayaraq, imtiyazlarından asılı olmayaraq bu heç kimə bir mənalı şəkildə dəlalət edilməməlidir. İlkin mərhələdə Bakıdakı dost mərkəzlərində fəaliyyətə başlayan vahid əlaqələndirmə mərkəzlərində növbəti mərhələdə bütün şəhid ailələrinin, müharibədə xəsarət almış hərbi qulluqçuların və müharibə əlillərinin müraciətləri qəbul ediləcək. Eyni zamanda hazırda ölkəmizin digər bölgələrində də vahid əlaqələndirmə mərkəzlərinin qurulması işləri davam etdirilir.
Dost mərkəzindən sizə xəbər veririk. Mövzumuz isə Vahid Əlaqələndirmə mərkəzləri idi. Bu dəfəki buraxılışımızda hələlik bu qədər. Gələn buraxılışlarda görüşərik.